şəhidimiz Süleyman Kəmənin atası Sadıq əmi buradadır. Mən istəyərdim, söz ona verim. İlkin kəlam olsun şəhidlərə və zəhmət çəkib kəlamlara. Mən başlayım təraf, Kənan Süleymanın, şəhid Kənan Süleymanın. Mən özümə borc verib, oradan bura Zəfər televiziyası ilə sizlərə baş sağlığı verməyə gəlmişəm. Mənim ilkin sözüm budur ki, bizim şəhidlər anasına deyirəm, bura nətər yığılıbsınız, bir olun, tək-tək, heç nə deyəməyəcəksiniz. Ancaq bir olun, şəhidlər anasına, atasına, ata olaraq deyirəm. Həmcə, necə bura yığılmıyorsa, necə il dönümünə yığılmıyorsa, elə də yığılın bir yeri lazım olunda, hamınızın telefonu birbirinizdə var. Və sözünüzü deyim, sözünüz keçəri olacaq. Heç kəs ancaq, tək-tək sözünüz keçəri olmayacaq. Allah canım şəhidləri rəhmət eləsin, qazilərin canını sağ eləsin. Orada iştirak edən hər bir vətəndaşın kənarda da canını sağ eləsin. Çox sağ ol. Sağ ol. Və şəhidimiz Röyal Məmmədovun qardaşının övladları burada iştirak edən, onlar da öz əmrlərindən yoxdur. Hədir olunmuş şəhid edəmək. Dairənin hamısı ilə şəhid ailələrinin içində görüşmüşük. Hətta bölüncü günü şəhid atası da gəlib səni təbrik eləmək. Buyursun səni, müəllim. Buyursun. Mən şəhid atası olaraq Kənan Süleymanın atasıyam. Yəni bir kollektivdə bir yerdə vurguladı Rəziyə xanım Kürdəmirdən. Yəni elbin o qədər fayar olur ki, o işlə. Baxmayaraq bu çətin günlərdə yenə biz indi üzümüzə bir yümrül olsa da Məhrəm müəllim vurğuladı, yəni Şadiyana da olmasa onun zəhmətini biz burada qiymətləndirdik. O nöqtəyi nəzərdən mən də özümə borc bildim. Çünki onun bütün zəhmətlərini mən gördüm. Allah cəmi şəhidləri rəhmət eləsin. Amin. Şəhidlərimizə rəhmət eləsin, cəmi şəhidlərimizə. Amin. Qazilərimizə Allahdan şəfa diləyirəm. Başqa nə deyə bilərəm? Yəni, mən həmişə, həqiqətən biz göydə Allaha, yerdə Ali Baş Komandanımıza güvənmişik. Ona görə də bir amalımız var. Dövlətimizə, dövlətçiliyimizə, xalqımıza xidmət eləmək. Allah təala bu qara buludu tezliklə bizim Azərbaycan xalqının üstündə çəksin. Amin. Amin inşallah. Bir də onu deyim ki, şəhidlərimiz ölmür. Ona görə də salam olsun şəhidlərimizə. Sağ olun, minnətdarıq.